Hanımımıza, Gözəl xanımımıza bir gözəl alqışlar gəlsin. İndi onun vəziyyətini mən başa düşürəm. Hə, mən sənə necə müraciət edeyim? Ayı! Ayı! Uşaqlar, ayıdan küstünüz? Bəli! Nəyə görə? Nəyə görə küsünüz? Pis ayıdır. Bəs? Maşamızdan da küsmüsünüz? Ayı səndən küsüblər cərməsi nədir bilirsən? Ağlama ayı. Ağlama, mən səndən dost olacağım, ağlama. Ağlama. Şuna barışa. Ardışlayın, barışa küsmək olmaz. Hə, hə, ayı. Mən səndən dost oluram, amma sən bugünkü günümüzün sultanı Bayram ananı dəvət edəcəksən. Çağır görüm. Bayram ana, Bayram ağa. Bayram ana, çağır bir alqışlarla Bayram ağamızı çağıraq, musiqimiz gəlsin. Dəyərli kardeşim Bayram. Yorulmaz diyerek bu yolda yürüdük. Hey! Hey! Hey!